Azərbaycanın Ermənistanla bağlı insan hüquqları üzrə Avropa Məhkəməsinə ikinci dövlətlərarası şikayəti göndərilib. Sənəddə qeyd edilib ki, birgə bəyanatın imzalandığı vaxtdan etibarən Azərbaycan dəfələrlə Ermənistandan minalanmış ərazilərin xəritələrini verməyi tələb edib. Ermənistanın xəritələri verməməsi həmin gündən bəri 120-dən çox insanın həlak olmasına və ya yaralanmasına səbəb olub. Qeyd olunub ki, birgə bəyanat imzalandıqdan sonrakı 200 gün ərzində işğaldan azad edilmiş ərazilərdə təxminən 100 milyon kvadrat metr sahədə 35 mindən çox minanın zərərsizləşdirilməsinə baxmayaraq, mina qurbanlarının sayı artmaqda davam edir. Minalanmış ərazilərin xəritələrinin təhvil verilməsindən imtina edilməsi, Ermənistanın torpaqlarımızı işğal etməsi nəticəsində zorla öz yurtlarından ayrı düşmüş, məcburi köçkün ailələrinin təxminən 30 il sonra öz evlərinə qaytarılması səylərinə də mane olur deyə sənəddə bildirilir.